Salam əziz həmkarlar. Bu videoda sizlər üçün when in reduction formasına danışacağam. Əlbəttə ki, reduction bölməsini keçəndə bunun bölmənin içində vermişəm, ancaq yenə də üstündən getməyin bir faydası var. When əgər qısaltma edərkən when-li cümlələri, biz qısaltma, sadələşdirərkən, qısaldarkən up to the verb again bir də 10 üstdə verb again ilə qısalda bilərik. Yəni biz cümləmizi əlbəttə burada bir cümlə verilib. Baxın bu cümləyə When I started to work in Istanbul, I met Selly. Mən İstanbula işləməyə başlayanda Selilə qarşılaşdım. Burada biz when olan cümlədə sadəcə when-i də atırıq, mübtədanı da atırıq. Onun yerinə biz up və yaxud da onu sözönü qoyuruq, ikisindən biri olmalıdır. E, yəni heç bir fərqi yoxdur, tərcümə fərkləri yoxdur və feilimizi də burdakı feilimizi də ing formasına salırıq. Axı biz demişdik, söz önlərindən sonra gerund gəlir. Yəni bu fikri demişdik. Yəni söz önlərindən sonra biz ing qoyaraq hansı söz önlərini qoyduq? Ap-nı və yaxud da on söz önünü qoyduq. Məsələn, burada cümləmiz belə verilibdi. Ap starting to work in istanbul i met seli və ya hətta onla verə bilərik ap ilə verə bilərik və felimizi də biz ing formasına gətirdik görürsüz nə qədər sadə bir şeydir deməli biz venli cümləni qısaltma edərkən we ni və mübtəda nı cümlədən atırıq Onun yerinə on və ya hələ tapın sözünə qoyuruq və cümləmizdə, yəni when-dən sonraki istifadə edilən felimizi biz ange formasında yazırıq. Aha. İndi tutaq ki, sizə bir cümlə tamamlama, yaxud da cümləni başqa cümlə ilə əvəz eləmə düşsə, siz orada fikir verəcəyiniz nüanslar hansılardı? Məsələn, burada on sinq verdiyinə görə bizim e, deməli on sinq verdiyimizə görə deməli bu when-in qısaltması idi. O və yaxud da app-un üstə gəl verb ing-ni görsəniz, bilincə bu v-nin qısaltmasıdır. Bizim mübtədamız isə I imiş, deməli. Yəni when I sing olduğuna görə bizim burada ə, yəni cümləmizdə ya indiki zaman, yaxud da keçmiş zaman ola bilər. Burada cümləmiz keçmişdə olduğuna görə when I saw imiş, deməli. Gəlin baxaq cümləmizə. Baxırsınız ki, "I think the new shopping center for the first time I won't that way that it would succeed with all the shops already in the neighborhood." Biz buradan görəndə ilk dəfə biz axtarmalıyıq ki, ona uyğun olan cümlə hansıdır. Əlbəttə burada baxır "I am sure" verib, cümləmizi "will" verib. It is March nice zaman deməli burada A variantı olmaz. B variantına baxırıq ki, ikinci tərəfimizdə baxın, when I first notice it. Notice felini də burada sink ilə əvəz eləyə bilərikdə nə fərq var ki, ikisdə eyni şeydir. Yəni biz when-li cümləni ancaq qısaltma eləyə bilərik. When-li cümləni baxın, bu imtahanda sizə restatement və yaxud da paraphrase cümləni parafraza eləmək da cümlənin restatement özünə ən yaxın mənanı bildirən cümlə ilə əvəz eləmək bir də əsualınız belə düşə bilər. Yəni ki, biz qısatma görürsüz reduction bu cürdə düşür. Cümlə tamamlamalarda da düşür və ya restatementdə də düşür. Ona görə bu hallara xüsusi diqqət yetirmək lazımdır və bizim ipucumuz budur bu ə, demək sualda. Yəni biz burada görək ki, on sync when-in qısatmasıdır. Açıqca formada, yəni bunu qısatma qısaltmasını bu cür veribdə, yəni bu bu cür qısat aldılıb. Yəni sözlərdən də başqa sözlər istə, sinonim sözlərdən istifadə eləyə bilər. Məsələn, feilimizi antonim formada və ya da sifətimizi antonim formada verə bilər. Burada isə sadəcə notis feilini, sifelinini notis şəklində verib, deməli sinonim kimi gedir. Aha, burada ipocumuz bundan ibarət oldu. Bu V-nin qısaltma düsturuydu. Bunu yaddağınıza saxlayın ki, V-dən sonra vəni qısaltma edərkən vəndən sonraki mübtəda datılır, vend atılır, onun yerinə on və yaxud da apın söz önü gəlir. Özündən sonra da fel ing qəbul etməlidir. Bunu yadınızda saxlayın. İndi gəldik ifli qısaltmalara. Ifli cümləni biz nə zaman, nəcür sadələşdirə bilərik? Deməli, burada Ə inversiya bölməsində də bunlar çox sadə bir qaydası var. Əgər biz ifli cümləni qısaltma edərkən ordakı istifadə olunan köməkçi feillər istifadə if, iflərin hamı satılır, hər də ifin qısaltmasını görmək istəyirsinizsə, ifi hamısını atırsınız. Onun yerinə istifadə olunan köməkçi fel nədirsə, onu əvvələ keçirdirsiniz. Baxırsınız, if I were you, I wouldn't say that. Burada if atdıq. Deməli were köməkçi felimiz əvvələ keçməli. Were are you. Burada are you-nu yanaşa görsəniz, bilin ki, inversiya baş verib. Cümlənin səhv götürməyin ki, niyə ikilə əvəzlik yanaşı gəlib, I və you. Burada sadəcə inversiya baş verib. Deməli if-in inversiya formasıdır. Yəni burada sadələşdirilmiş cümlədir. Ona görə if cümlədən atılır. Köməkçi felimiz were olduğuna görə were keçir əvvələ, ay u şəklində və cümləmizi yenidən davam etdiririk. Sonra B variantına baxın. If I had studied, I would have passed. Burada baxırsız if-dən sonra bizim köməkçi felimiz nədir? Əvvəlcə if-in qaydası necə idi? If-ə if atırıq cümlədən. Ə, deməli Aha. Deməli, ifi cümlədən atırıq. Bizim köməkçi felimiz had olduğuna görə keçir cümlənin əvvəlinə. Had I studied I would. Bu şəkildə yaza bilərik. Sonra yenə də D variantına bir də baxırsız ki, if you should need help, call me. Burada yenə də if atırsız. Köməkçi felimiz should, should keçir cümlənin əvvəlinə should you need help call me. Görürsünüz yəni burada ifli qısaltmalar var. Ifin qısaltması necə oldu? If-ləri atırsız, köməkçi fel nədirsə, o keçir cümlənin əvvəlinə fürsü. Bu da oldu ifin qısaltması. Aha, bu qədər. Deməli, əvəcə bu hissədən sizin öyrənə, öyrənəcəyiniz when və ifin qısaltmalar qısaltmaları oldu. Whenin qısaltması when cümlədən atılır, mübtəda cümlədən atılır. Amma yadınızda qalsın. Əgər mübtədələr eyni şəxs olarsa, atılır "we"ndə. Mən bunu reduction bölməsində də qeyd etmişəm. Çünki biz əgər qısaltma eləyiriksə, biz nə bilirik? Kim İstanbulu işləmək üçün gedir? Burdakı "a"yı təkrarlamamaq üçün biz artıq burada qısaltma etmişik. Baxın, burada da yenə də mübtəda eynidir. Deməli, mübtədələr eyni olanda biz bilirik ki, artıq onu qısaltma etmək olar. "We"nin qısaltması necə oldu? "we"n və mübtəda cümlədən atılır. On yaxud da upın söz önü üstəgəl feilimiz isə verbing şəklində yazılır. Aha bu qədər. If-in qısaltması necə oldu? If cümlədən atılır, köməkçi feillər cümlənin əvvəlinə keçir. Aha, bu da belə. Ancaq qısaltma edərkən yenə deyirəm, qısaltma edərkən biz reductiona keçəndə orada da Əng görəsən siz ki biz qısaltma eləyəndə gərək ki mübtədalar eyni şəxs ola. Əgər mübtədalar e, eyni şəxsə eyni əşyə belə deyək. Eynidirsə qısaltma etməyə olar. Əgər yox mübtədalarımız ayrıdırsə, məsələn, məsələn, ta ki burada if I vermişəm, burada she vermişəm. Belə olsa biz əlbətən ki qısaltma edə bilmərik. Aha bunu yadınızda saxlayın. Aha bu qədər. İndi inşallah növbəti videolarım üçün sizin e, çox faydalı olmuşuqlar. Təşəkkür edirəm izlədiyiniz üçün.